Ukraynada Gənclər və İdman Departamentinin sədri Şəhriyar Məhərəmovla həm söhbət olacağıq. Şəhriyar bəy, dər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir olsun. Necə müşahidə edirsiniz Ukraynada son vəziyyəti, o cümlədən siz orada azərbaycanlılarla, azərbaycanlı gənclərlə işləyirsiniz. Onlarla bağlı da son vəziyyət, sizə olan müraciətlər və s. və ilə axır. Buyurun, eşidirsiniz. Bəli, bir anlarda qeyd elədiyiniz kimi Ukraynaya hərbi yardımların olunması nəticəsində Rusiyanın Ukraynaya isə təcavüzü davam edir. Son günlərdə isə 9 martda Lvov vilayəti hədəf alınmışdı. Lvov vilayətində Zloçev rayonunun vurulması, 3 yaşayış binasının evinin məhv olması və 5 nəfər insanın həyatını itirməsi ilə nəticələnmişdir. Bir çox insan isə xəsarət almışdı. Təcavüz belə deyə davam edir. Zloçev rayonunun hədəf alınması isə ehtimal olunur ki, orada xaricdən gələn tırların yerləşməsidir. Xaricdən gələn tırlar orada yerləşib və yüklərini boşaldı, başqa maşınlara yüklədikdən sonra geri qaydırmışlar. O yüzden de oranın hədəf alınması hərbi məqsədli güclərin gəlindiyi ehtimal olunurdu. Başqa hər gün tez-tez həyəcan siqnallar verilir. Çünki son vaxtlar Ukraynaya daha Rusiya daha çox hiperzvukovo raketlərdən istifadə edir. İkinci raketlərindən. Bu da hava hücumun sistemi tərəfindən durulması, vurulması çox çətindir. O yüzden de ki, hava siqnalları verilərkən insanların tez bir halda zirzəmilərə düşməsi, gizlənməsi məsləhət görülür. Aydındır Şəhriyar bəy. Yəqin ki, elə uzaq mənzilli silahlardan və ağır artilleriyadan gedir sözü gedən ateşler. Bəli, bəli. İkinci raketləri uzaq mənzilli raketlərdir. Onlar səs sürətinin üzərində uçan raketlərdir. Onların da vurulması Ukraynanın hava hücumu sistemi tərəfindən tam şəkildə həyata keçirilə bilmir. Ukraynanın müdafiə sistemi nə yerdədir, necə görünür? Bu yaxınlarda biz oxuduq ki, orada canlı qüvvə ilə bağlı çatışmazlıq hiss olunur artıq. Baxmut rayonunda, bəli, Ukraynanın da böyük itkiləri oldu, Rusiyanın da böyük itkiləri oldu. Amma Baxmut üçün döyüşlər hələ də davam edir. Bayaqlarda qeyd elədiyiniz kimi, Wagner komandasının rəhbəri də çıxış edərkən Ukrayna prezidentinin namizədliyini həmin Baxmut rayonunda çıxış eləmişdi. O da ki, onu göstərir ki, artıq Rusiya ordusu Baxmuta girmək üzrədir. Baxmut demək olar ki, mühasirəyə düşmək üzrədir. 3-1 tərəfdən artıq Rusiya ordusu Baxmuta irəliləməyə davam edir. Ukrayna indi tez-tez bilirsiniz, Avropaya səslənir ki, siz bizə silahları gecikdirirsiniz və s. Amma silahların bir hissəsi Ukraynaya gəlib çatıb. Yəni bu döyüşün gedişatına təsiri baxımından necə görünür sizə? Hər dəfə gələn silahlar Ukrayna üçün böyük köməkçilər göstərir. Əlbəttə ki, bu hal-hazırda çatışmamazlıq olan təchizatda çatışmamazlıq var, əsgərlərin təchizatındakı onlardan gelişmeler var ki, gecə görmə cihazlarından tutmuş, bugünkü gün gecə görmə cihazları da çox bahalıdır. Gecə görmə pritsevləri var ki, əsgər təchizatları, hansı ki onlar bugünkü gün çox lazımdır. Sonrasında tanklardır, Leopard tanklarının istifadə olunmasıdır ki, müharibənin gedişatını dəyişə bilər. Bir də ki, silahların daha çox verilməsinin tələbi. Rusiyanın necə, canlı qüvvəsində yaxud hərbi təchizatında çatışmazlıq necə görünür? Məsələn, çox vaxt ekspertlər deyirlər ki, Rusiya artıq öz silahlarını demək olar bitirir və Sovetdən qalma köhnə silahlarla döyüşür. Yəni, belə bir hal müşahidə olunur? Yəni, o halı biz müşahidə edə bilmərik, əlbəttə ki, çünki onu hərbiçilər müşahidə edə bilərlər. Biz də sizin kimi elə eşitdiyimizə görə, yəni eşitdirik ki, təchizatlarında problem yaradır, SSR vaxtından qalan silahlardan istifadə olunur. Aydındır Şəhriyar bəy, təşəkkür edirik bütün bu informasiyaları bizlə bölüşdüyünüz üçün uğurlar arzu edirik sizə.